Kanalıma abone olan videolarımı izleyen herkese bu videonun mövzusu Riyaziyyat Çalışmaları Namazov 5-ci sinif kitabından səhifə 47 və 48-dəyə tapşırıqların həllidir. Kimdə kitab yoxdursa ekranı saxlayaraq tapşırıqları özü yazmağa çalışsın. Bir neçə saniyə sonra isə mən sizə düzgün cavabları təqdim edəcəyim. Bu da səhifə 48-dəyə tapşırıqlardır. Tapşırıqlarla tanış olun. İndi isə keçək cavablarına. Səhifə 47-də hesablayın. Bilirik ki, 10-a, 100-ə, 1000-ə vurma olanda digər hasilin qarşısına həmin o sıfırların sayı qədər sıfır yazırıq. Özünüz baxa bilərsiniz misala. Nömrə 2-də isə yenə hesablayındır. 50-nin, 20-nin sıfırlarını yazırıq 2 sıfır sona. 5-i 2-yə vuranda nə edir? 10. 383-ü də 10-a vurmaq kifayət edir. Nömrə 3-də hesablayın. Burada isə onu çıxarıq mötərizə xaricinə. 1487 birincidə qalır. 95 vurulsun 12-ci olur 950. 1487-dən 950 çıxırıq. Eləməlidir 537. O da ona vuranda 5370. Qalan misallarla özünüz tanış ola bilərsiniz. Nömrə 4-də yenə hesablayın. Ortaq vuruq 100-dür. 100-ü çıxarsaq birincidə 45 qalır. İkincidə 27 vur ondan 270. Üçüncüdə isə çıxılsın 51. Bu da olur 2640. Nömrə 5-də ifadənin qiymətini hesablayın. 27 ilə 17-ni çıxarırıq mötərizə xaricinə. Daha doğrusu mötərizə daxilinə keçiririk. A-nı çıxarıq mötərizə xaricinə. Burada eləyir 10-a. A-nın da yeri 483 deyir olarsa 483-ü 10-a vurmaq. Onun sıfırı sayı. Ondakı sıfırların sayı qədər 483-ün yanına sıfır yazmaq deməkdir. Qalan misallar da bu qayda ilə özünüz tanış ola bilərsiniz, baxa bilərsiniz. İndi isə nömrə 6-ya baxaq. A deyir 1000, B 100 olduqda 1043 A çıxılsın 9522 B ifadəsinin qiyməti. Yəni burada 1043 A deyəndə 1043-ü vurmalıyıq 1000-ə. 9522 B deyəndə 9522-ni də vurmalıyıq 100-ə. Sonra bunların fərqini tapmalıyıq. Ortaq vuruq 100-dür. Birincidən qalır 10430-dan çıxmalıyıq 9522, eləyəcək 90800. İkincidə x bərabərdir 100, y bərabərdir 10.000 olduqda 243 x üstəgəl 15 y ifadəsinin qiymətini tapın. 243-ü vuracaq 100-ə, üzərinə gələcək 15 vurulsun 10.000-i. Buradan da 100 ortaq vuruq çıxanda 243 birinci tərəfdən qalacaq, ikinci tərəfdə isə 15 vurulsun 100-dür, o da 1500 edir. Bunların da cəmi 174.400, 300 daha doğrusu, üzr istəyirəm. Nömrə 7-də səhifə 47 ifadənin qiymətini tapın. Burada ədədi çıxaracağıq, x-i çıxaracağıq mötərizə xaricinə, ədədləri mötərizə daxilində hesablayacağıq, yazacağıq. Eyni qayda ilə o birləri sadəcə sonda x-in yerinə verilən qiyməti 100-ə, yəni aldığım cavabı 100-ə vurmuşam. Nömrə 8-də tənlikləri həll edin. Tənliyi həll etmə qaydası birinci vuruqları hesablayırıq. 90-ı 50-yə vuranda nə eləyir? 4500. 4500 çıxılsın x bərabərdir 3100. Buradan da 4500-dən nəyə çıxacaq? 3100-ü eləyəcək 1400. İkinci də o qayda ilədir. 70-i 60-a vuracaq. 4200 üzərinə x gələcək bərabərdir 8300 olacaq. Burada isə x bərabərdir 8300-dən çıxmalıyıq 4200-ü eləyir x bərabərdir 4100. Üçüncü də eyni qayda ilə y-dan çıxacaq 80 vurulsun 4 neçə edir 320, 13 vurulsun 10 neçə edir 130. Yəni hasilləri hesablayırıq, sonra tənliyi həll etməyə başlayırıq. X bərabərdir 130-dan da 320-nin cəminə, o da x bərabərdir 450-yə. Dördüncüdə y üstəgəl 71 vurulsun 10 bərabərdir 50 vurulsun 60-da. Y-ın üstünə gələcək 710, 50-ni də 60-a vuracaq 3000. Y bərabər olacaq 3000-dən 710 çıxanda y bərabərdir 2290. Nömrə 9 yenə tənlikləri həll edindir. Mötərizələrin üçün hesablayıb vururuq mötərizənin çölündəyi ifadəyə. Yəni o qayda ilə hesablayıb gedirik. Mən sadəcə cavabı, bir dəfəlik cavabı yazmışam. Amma həll qaydasını özünüz də yəqin ki başa düşürük. X üstəgəl 60-ı 50-yə vuracaqsınız 3000, 45-i də 100-ə vuracaqsınız 4500. X də bərabər olacaq 4500-dən 3000 çıxanda 1500. Qalanları da bu qayda iləndir. Sonra keçirik nömrə 9-a baxdıq, ona. Burada da tənlikləri həll edin deyir. Yenə mötərizənin içini hesablayanda 15x-dan 14x eləyəndə çıxanda x eləyir. 23-ü də ona o tərəfdə vuracaq 230. Deməli 230-dan 1683-ü cəmin tapmalıydıq. Birincidə 1913. 2, 3, 4 özünüz baxa bilərsiniz. 11. Tənlikləri yenə həll edin. Tənlikləri həll edin deyib, mən deyəsən birincidə bir dəfəlik cavabı yazmışam.
43 üstünə 13 17 gələndə nə eləyir? Burada 50-dir. 50 yox, üzr istəyirəm, 60 eləyir. 100-ü də burada 60-a vuracağıq. 100-ü 60-a vuranda 6000. 6000-dən də belə deyək. Tənlik kimi yazanda 100-ü vuracağıq 60-a 6000. Burada da 6000 ilə 213-ü cəmləməli idi əslində. Deyəsən burada misalda səhv eləmişəm. 6000-dən 213-ü cəmləyəndə eləməlidir 6213 birincidə. Sonra ikincidə misalları buna özünüz baxarsınız, orada düzəliş edərsiniz. İkinci misalda mən video hazırlamaq üçün test həlləri yazmışam. Ola bilər hesab səhv etmişəm, fikrimdən yayınıb. Burada 4300-dən 4300-ə necə almışam? 83 üstünə 17 gələndə nə eləyir? 100, 43-ü də 100-ə vuranda nə eləyir? 4300. Hə, bu ikinci düzdür. 4300-dən 2500 çıxırıq, 1800. Üçüncü də yenə 25-dən 975 cəmlənir, 1000 eləyir. 57-ni 1000-ə vuranda 57000, 57000-dən də 17 çıxmalıyıq. Düzdür. Misalın cavabına deyəsən şəkildə düşməyib, özünüz yaza bilərsiniz. Dördüncüdə 93-dən 128 cəmlənib. 93 ilə 28 101 eləyir. 101-i belə deyək. 93 ilə 28 121 edir. 121-dən 100-ün də hasili 12100 eləyir. 12100-dən də 101 çıxanda 11999. 12-cidə. 12-cidə ədədlər verilib, ifadənin qiyməti yerinə qoyub həmin ədədləri hesablamaq istəyir. Özünüz baxa bilərsiniz səllərə. 13-də də eyni qayda ilə dəyişənlərə qiymətlər verilib, yerinə qoyub yazmaq lazım idi. Yazmışam, hesablamışam, baxa bilərsiniz. 14-də ən böyük ədəd hesablayıb yazmışam. Ən böyük ədədi də sizə təqdim eləmişəm. Bunu deməli o hesablayıb yazıb sizə təqdim etmişəm. 15-də səhifə 48-də 15-ciyə baxırıq. Hə, burada da hesaplamışam. Sizin üçün alınan cavabı yazmışam. 16-da verilən 128 ədədi ilə bundan 4 dəfə kiçik olan ədədin cəminin 100 misli. 128 üstünə gəlməliyik. 128 bölünsün 4. Bunu da vurmalıyıq. Minə hesablayıb cavabı yazmışam. 17-də 285 ədədi ilə bunun 5-də 3 hissəsinin cəminin 100 mislini tapın. Burada da baxaq. Deməli, yenə ədədi ilə bunun 5-də 3 hissəsi. 285-in 5-də 3-ü nədir? 5-ə bölüb 3-ə vurmaq 171-dir. 285 ilə 171-i deyir cəmliyin, 100-ə vurun. Bunu da hesaplamışam. 18-də 34 3432 ədədi ilə bundan 6 dəfə kiçik. Yəni bunu 6-ya bölməliyik fərqinin 1000 mislini və fərqini tapıb 1000-ə vurmalıyıq. 19-da bağban orta hesabla hər alma ağacına 29 kiloqram alma yığdı. 10 ağacdan neçə kiloqram 10 ağacdan neçə kiloqram alma yığdı. Deməli 29 kiloqram bir ağacdan yığıbsa onundan neçə yığar? 29-u ona vuracağıq. 20 nömrəli məsələdə aralarındakı məsafə 2250 kilometr olan iki şəhərdən eyni zamanda qarşı-qarşıya iki qatar yola düşdü. Qatarlardan birinin sürəti 83 km/saat, digərinin sürəti isə 75 km/saat idi. 10 saatdan sonra qatarlar arasındakı qalan məsafə nə qədər olar? Mən şəkildə təqdim eləmişəm. Sxemdə A və B qarşı-qarşıya gəliblər. Sürətlərində zamanı, yolu hamısını qeyd eləmişəm. S1-i buradan tapırıq. 83-ü vuracağıq ona. Birinci gedib 832 km. İkinci S2-də 75 ona vuracaq 750 km. Deməli, ümumi yol nə qədərdir? 2250. Ondan çıxmalıyıq bunların getdiyi məsafəni. Cəmi nə qədər məsafə gediblər? 830-dan 750-nin cəmi 1580-dir. 2250-dən 1580 çıxanda 670 edəcəkdir.